Mən Qasımova Svetlana Sabirqızı, Gəncə şəhər sakiniyəm. Demək, 2011-ci ildən 9 noyabrından, nəvəm dünyaya gələndən Respublikanska xəstəxana. Orada mənim qızıma Sevda xanım Hüseynova adlı həkim idi, prenatal şöbədə. Demək, dedi ki, bunun üzr istəyirəm, doğuşu hələ bir 3 gün çəkəcəkdi. Baxmayaraq ki, 3 gün sözünü işlətdi, qızım elə yəni ağır deyildi, normal hamiləlik keçirmişdi, normal doğuşu var idi. Eşitdim ki, məni çağırırlar. Getdim, gördüm, həkim dünmağa, bax, biz vəziyyətdədir. Soruşdum ki, Sevda xanım, nəsə olubdu qızıma? Dedi, yox, heç nə olmayıbdı. Başıma, əlinlə başına vurdu, dedi, başıma daş salmışam. Mən bilsəm, sənin qızına yaxın durmaz idim, keser eləyərdim. Dedim, nəsə olub ki? Dedi, xeyr, uşağın uşaq olubdu, ancaq qızında ciddi problem olub. Dedim, nə ciddi problem? Mənə demədi. Dedi, əşi, heç. Biz onun pulunu verdik, 600 manat ona pul ödədik, uşaq dünyaya gəlməyinə görə şirinlik verdik. Ondan sonra heç nə, elə uşaq oldu, uşaq normal idi, 3 kilo 600 qram. Ancaq qızım yəni ağır idi, 2 gün, 3 gün bizlə görüşmədi. Səbəbini soruşanda dedilər, ilkin doğuşlu, ona görə gələ bilmir. Bizi təcili xəstəxanadan 2 gün müddətinə, 3 gün müddətinə çıxardılar. Həmin sənədləri saxlamışam. Sonra qızım xəstəxanadan çıxandan haradasa bir həftədən sonra dedi ki, ağırlaşdı, üzr istəyirəm, güclü qanaxmaları oldu. 9 noyabr 2011-ci ildən sonra mənim uşağımda qanaxmalar başladı, əyaq tutulmaları, baş ağrıları. Mənim uşağım üzrə kritik vəziyyətdədir, komiya düşür mənim uşağım, ağırlaşır. Hər gün doktorlarda mən nə qədər pensiya alıram ki, mən pulumu tökürəm həkimlərə. Mən nə qədər pul alıram ki, mən onun bütün müalicələri, bütün həkimlərə aparıram. Mən uşağımın sağlamlığını tələb eləyirəm. Bütün həkimlərdə olmuşam. Axırıncı səfər Bayıl xəstəxanada, 5 nömrəli xəstəxanada olmuşam. Məndən 1200 manat laqaroskopik əməliyyata pul istəyiblər. Fərhad doktor, bir də mənə oranın şöbə müdürü Gülya xanım deyirlər. Gülya xanım dedi ki, mən bu pulu özüm üçün istəmirəm, bu pul Xəcə xanıma çatacaqdı. Mənim 1200 madım yoxdur. Dedi, burada Bakıda sizin qohum əqrabanız varsa birindən alın gətirin, laqaroskopik operasiya eləyəcək. Mən üst tutdum, məni göndərdi Gəncə şəhərinə pul üçün. Mən gəldim Gəncə şəhərində, bütün qapıları döydüm, üzr istəyirəm, çox-çox üzr. 1200 manat istəməyi haradasa, demək, yanvar ayının 6-sında biz gəldik, 2016-cı ilin yanvarında gəldik biz xəstəxanaya, qızım komiya düşmüşdü, bütün banklara getdim, pul olmadı, hətta Gəncə şəhərinin başçısı Elmar Vəliyevdən belə Olimpiya kompleksində oldum, xahiş elədim ki, mənim uşağımın operasiyasına 1200 istəyirlər, o pulu mənə xahiş edirəm, verin, balamın ölməyini istəmir. 3 gün aç su saxlayıb mənim yolumu gözlədilər ki, mən pul gətirim. Pul olmadığına görə təcili bizi dedilər ki, çıxmalısınız. Qızım dedi, mən çıxmıram, mən sağalmamışam. Orada insident oldu, biraz qalmaqal oldu, polis çağırdılar, bəli, polis gəldi. Əksinə, polis onları müdafiə elədi, ərzəmizi aldığına baxmayaraq. Hələ indiyə nə kimi bir tədbir görməyiblər, nə bizə axtarmadılar. Birinci qrup əlilən, mən nə qədər bu uşağı panisalar gəzdirməliyəm? Mən bezmişəm, nə qədər olar? Mən abır həyadan yaşamış adam, artıq üzrə səsim də çıxır. Üzr istəyirəm, biraz necə deyərlər, etik qaydalar üzrə pozuram, səsimi qaldırıram, belə şey olar, ay bala. Olmaz axı, qadınam. İnsan ölür, bunların heç vecinə də döyülür. O, onun üstə göndərir, bu, pulun var, müalicə eləyəcəklər, pulun yoxdur, yox. Alo. Alo. Gülyə xanım, salam. Svetlana deyə Gəncədən Gülyə xanım. Svetlana. Nətərsiz, ay Gülyə xanım. Sağ olun. Gülyə xanım, mənim qızımın vəziyyəti yenə ağırlaşıb deyə, ay Gülyə xanım. Qanaxmadan ölür. Orada həkim yoxsa, suyu qapar. Aparmışam, ay Gülyə xanım. Nə olar, ay Gülyə xanım, kömək ilə. Siz yaxşı adamsınız, qadanam, nə olar. Pulu düzəldim, gətirim. 1200 düzəltmişəm, qadanam, nə olar. Qoy gətirim. Yox, yox,
Ay Gülə xanım, günahsı, günah Xəcə xanım doldu da 3 gün açsız saxladınız onu orada bu vəziyyətdə ki, operasiya eləyəcəyik. Mən siz də çalışırdınız ki, onun operasiyası olsun. Yadınızdadır, dediniz Xəcə xanım qoymadı. Siz məni göndərdiniz, gedin Gəncədən pul gətirin. İndi düzəltmişəm. Mən nağayırım bax, o elə ölsün. Bənə tər eləyim. Mən nə deyə bilmərəm? Mən nə deyim ki, sən Gəncədə, mən Bakıda. Mən nə deyə bilərəm canım? İndi gəlsəm söhbət eləsəm nağayırım. Mən heç söz verə bilmərəm sənə. Ona görə ki, mən siz mənim pulumu gəri iş qaytarmayardınız yarısı. Biz kanal 13 olaraq qarşı tərəfin də mövqeyini öyrənmək üçün 5 saylı kliniki doğum evinə getsək də şöbə müdiri Gülnarə Səlimova burada bütün qapıları üzümüzə bağlatdı. Səhiyyə Nazirliyi ilə əlaqə saxlasaq da onlar da qapıları üzümüzə açdıra bilmədilər.